Salam, Azərbaycan dilində xəbərlər proqramı Muammenin 12.00 olan buraxılış efirdədir. Studiyada Leyla Kübərovadır. MSK-nın ilkin məlumatlarına görə seçkilərin ikinci turu 5 böyük özünü idarə etmə şəhəri də daxil olmaqla 64 bələdiyyədən 20-sində keçiriləcək. Tbilisi, Kutaisi, Poti və Batumi. Milli Hərəkatın Məlliyyə namizədi Nika Meliyev və Gürcü Ordusu Məlliyyə namizədi Qaxakalaz ikinci tur üçün paytaxtdan barizə aparacaq. Meliyyə 33.98%, Qaladzə 44.97% səsə malikdir. Kutaisdə Milli Hərəkatın Xatiyyə Dəqanoidzə namizədi 43.35%, Gürcü Ordusu İOSEP Xaxaləyişvili 41.49%, Rustav Milli Hərəkat namizədi David Kirkitadzə 43.53%, Gürcü Ordusu namizədi 44.83%, Poti'de Gürcü Arzusundan Beykava Çarazı 46.86%, Milli Hərəkat namizədi Gigi Qulava 38.9%. Proporsional nəticələrə gəlincə səslər belə bölüşdürüldü. Gürcü Arzusu 46.68%, Milli Hərəkat 30.7%, Qaxarya Gürcüstan naminə 7.8%, Lelo 2.71%, Avropalı Gürcüstan 1.66%, Vətənpərvərlər İttifaqı 1.46%, Leboristlər Partiyası 1.38%, 3-cü Qüvvə 1.34%. Surab Gürcüzəparidzə 1.44%, qalan partiyalar 4.44% səs toplayıblar. Paytaxta gəlincə Tbilisi Sakribolosuna 6 partiya daxildir. 50 mandatdan 28-ni Gürcü Arzusu, 21-ni müxalifət qazandı və bir yerin taliyyə Saburtaulda keçiriləcək, ikinci turda müəyyən ediləcək. İlki məlumata görə Tbilisi Sakribolosuna yerlərin belə paylaması gözlənilir. Gürcü Arzusu 19 proporsional və 9 majoritar yer. Majoritar seçkilərin ikinci turunu yalnız Saburtaulda keçirilməsi gözlənir. Gürcüstanda olan beynəlxalq seçkilərin müşahidə missiyası seçki subyektlərinin sərbəst və rəqabətcil mühitdə təbliğat aparmaq imkanına malik olduqları qənaətinə gəldi. Seçki günü nizamlı və şəffaf keçdi. Missiya əhəmiyyətli çatışmazlıqları, xüsusən hədə qorxu, seçici rüşvətxorluğu və seçicilərin təzyiqi və qeyri-bərabər rəqabət şərtləri ilə bağlı geniş yayılmış davaları vurguladı. Yerli seçkilərdən sonra müxalifətin bir hissəsi mübarizənin bitmədiyini və səslərin qorunması ilə paralel olaraq ikinci tura hazırlaşdıqlarını söylər. Hökumət oponentləri hesab edirlər ki, beynəlxalq müşahidə missiyalarının ilkin qiymətləndirmələri seçki dövrünün sistem pozuntuları fonda keçdiyini üzə çıxarıb. İdarəçi qrupda qiymətləndirmələr aparılır. Gürcü Ordusunun üzvləri 2 oktyabr yerli seçkilərin şəffaf və rəqabətçil bir mühitdə keçirildiyini iddia edir. Əksəriyyət üzvləri artıq ikinci tura hazırlaşmağa başladılar və 30 oktyabrda namizədlərinin inandırıcı şəkildə qalib gələcəyini söyləyirlər. Bugün Gürcüstanda koronavirusa yoluxmanın 867 halı qeydə alındı. 1877 pasiyent sağaldı. Həmçinin koronavirusdan 30 pasiyent dünyasında işdi. Bu barədə məlumat hökumət tərəfindən yayılan xüsusi web səhifə stopco.cz-də yeniləndi. Bir neçə aylık fasilədən sonra ölkə daxilində dövlət və özəl məktəblərində tədris prosesi sinif otaqlarında yenidən başladı. Təhsil Nazirliyi hələ də valideynlərə distant təhsil forması seçmə imkanı verir. Həmçinin risk altında olan müəllimlər istəsələr dərsləri distant şəkildə keçirə bilərlər. Tədris prosesi uşaq bağçalarında da başladı. Düğom kəndinin 67-ci uşaq bağçasında Bağçalar Agentliyinin rəhbəri idi. O, təhsil prosesinin başlaması ilə tanış oldu onun bəyanatına görə. Ölkə miqyasında mövcud 186 bağçada koronavirusa qarşı təyin olunan bütün tənzimləmələr qorunur. Bu, sizə 12.00 üçün çatdıracağım son xəbər idi. Sizinlə 11.00-a kimi sağ olaşıram. Sağ olun, salamat qalın.